Bu il Azərbaycanda ümumdaxili məhsulun artımı 2,7%, 2020-ci ildə isə 2,1%-ə bərabər olacaq. Bu statistika Gürcüstanın Bank of Georgia qrupa daxil olan Gelt & Taggart investisiya şirkətinin hazırladığı regional sabit gəlirlər bazarı adlı hesabatında qeyd olunub. Proqnozlara görə Cənubi Qafqaz regionu iqtisadiyyatının 65%-i Azərbaycanın payına düşür. Son illər, xüsusilə 2017-ci ildən etibarən ölkəmizin bölgədəki iqtisadi rolu stabilləşib. Qonşu dövlətlərlə müqayisədə Avropa Birliyi və Rusiya ilə iqtisadi dövriyyəsi nəzərə çarpacaq dərəcədə artıb. Nəzərə almaq lazımdır ki, hazırda Avropa Birliyinin Cənubi Qafqazla ümumi dövriyyəsinin 75%-i təkcə Azərbaycanın payına düşür. Avropa Birliyinin Cənubi Qafqazla olan ticarət dövriyyəsi 15 milyard dollardır və bunun 11,2 milyard dollar Azərbaycanın payına düşür. Və Azərbaycanın Avropa Birliyi ilə ticarət dövriyyəsi Avropa Birliyinin Ermənistanla ticarət dövriyyəsinin 10 dəfə çoxdur. Eyni zamanda Rusiya ilə ticarət dövriyyəsində də Azərbaycan öndədir və praktik olaraq Cənubi Qafqazla Rusiya arasında ticarət dövriyyəsinin yarıdan çoxu Azərbaycanın payına düşür. Azərbaycan, Ermənistan, Gürcüstan, Belarus, Qazaxıstan və Ukraynada investisiya imkanlarını araşdıran qurum ölkəmizdəki inflyasiya göstəricilərinin həcmini də açıqlayıb. Bildirilib ki, ötən ay Azərbaycanda illik inflyasiya 2,9%-ə bərabər olsa da, illik olaraq bu rəqəmlər fərqlənir. Belə ki, 2018-ci ildə istehlak bazarında qiymətlər 2,3% artdığı halda, 2019-cu ildə bu rəqəmin 3,2%-ə, 2020-ci ildə isə 3,3%-ə bərabər olacağı ehtimal olunur. Azərbaycan üçün 2019, həm növbəti illərdə proqnozlaşdırılan inflyasiya səviyyəsi bir rəqəmlidir və baxmayaraq ki, təbii ki, iqtisadi artım tempona uyğun olaraq inflyasiya səviyyəsi artır. Nəzərə alsaq ki, 2019 və 2020-ci illərdə Azərbaycanda təxminən 3,5% iqtisadi artım proqnozlaşır və buna uyğun olaraq təbii ki, iqtisadi artım və dövrəyə daha çox vəsaitin daxil olması istehlak bazarının qiymətlərə təsir göstərir. Buna baxmayaraq, ölkədə inflyasiya tənzimlənən həddədir və növbəti illərdə də bir rəqəmli olacaq. Belə deməyə Mərkəzi Bank və Beynəlxalq Maliyyə Qurumlarının hesabatları əsas verir. Həmçinin 2018-ci ildə ümumdaxili məhsul ölkədə 46,9 milyard ABŞ dolları olduğu halda, 2019-cu ildə 45,2 milyard dollar olacağı proqnozlaşdırılır. Növbəti 2020-ci il üçün isə bu rəqəm 2,2 milyard dollar, yaxud 4,9% artaraq 47,4 milyard dollara bərabər olacaq. 2018-2020-ci illərdə Azərbaycanda ümumdaxili məhsul Ermənistandakından ortalama 3,7 dəfə böyükdür. Azərbaycanda istiqraz bazarının həcminə gəlincə 8,2 milyard dollara bərabərdir. Onun 46% enerji, 15% maliyyə sektorunun, 39% isə hökumət strukturlarının payına düşür. Bu ilin 6 ayında görülən işlər ümumi sosial-iqtisadi inkişaf dinamikası da bunu sübut edir. Belə ki, ilin birinci rübündə ümumdaxili məhsulun həcmi keçən ilin müvafiq dövrü ilə müqayisədə 21,8%, sənaye istehsalı isə 28% çoxalıb. Neft sektorunda 54,5%, qeyri-neft sahəsində isə 8% artım əldə olunub. Bunlarla yanaşı orta aylıq əmək haqqı 22%, əhalinin pul gəlirləri 21% artıb. Ölkə iqtisadiyyatının liberallaşması sahəsində aparılan işlər artıq real sektora da transformasiya olunub. Əhalinin sosial rifahı daha da yaxşılaşıb, pul gəlirləri isə artıb. Əhalinin pul gəlirlərinin artması isə daxili bazarlarda istehlakı artırıb, istehsal həcmlərini genişləndirib. Rövşən Əliyev, Kamran Sodiyev, İqtisadiyyat Xəbərləri.